Bismillah, əssəlamu aleykum və rəhmətullah. Quran və namazı anlamağın asan yolu 3 dəqiqədə. Dərs 23b. Bugünkü dərsimizdə biz sizinlə mədi feilini, yəni bitmiş zamanı öyrənəcəyik. Və bu dərsin sonunda biz Quranda təxminən 27.900 dəfə təkrarlanan 98 sözü öyrənmiş olacaq. Həmişə kimi tipaydan istifadə etməyi də unutmayın. Ərəb dilindəki feil elə bizim dildəki feildir, yəni hərəkət ifadə edən sözdür. Və ərəb dilindəki sözlərin çoxu 3 kökdən gəlir. Məsələn, fəalə, fətəhə, nəsərə, darabə kimi. Və ərəbcədə feilin 3 forması vardır. Mədi, mudari və əmr. Bitmiş zaman, bitməmiş zaman və əmr forması. Gəlin 3 kök hərfdən istifadə etməklə bitmiş zamanı öyrənək. Məsələn, fəalə sözünü götürək. Burada biz şəxs əvəzliklərini eyni hərəkətlərlə göstərərək tipiyədən istifadə edəcəyik. Gəlin birlikdə təkrar edək. Fəalə, o etdi. Fəalə, o etdi. Fəalu, onlar etdi. Fəalu, onlar etdi. Fəaltə, sən etdin. Fəaltə, sən etdin. Fəaltu, mən etdim. Fəaltu, mən etdim. Fəaltum, siz etdiniz. Fəaltum, siz etdiniz. Fəalnə, biz etdik. Fəalnə, biz etdik. Daha bir dəfə tərcümə edək. Fəalə, o etdi. Fəalu, onlar etdi. Fəaltə, sən etdin. Fəaltu, mən etdim. Fəaltum, siz etdiniz. Fəalnə, biz etdik. Fəalə, o etdi. Fəalu, onlar etdi. Fəaltə, sən etdin. Fəaltu, mən etdim. Fəaltum, siz etdiniz. Fəalnə, biz etdik. İndi isə gəlin yalnız ərəbcə səsləndirək. Fəalə, fəalu. Fəalə, fəalu. Fəaltə, fəaltu. Fəaltə, fəaltu. Fəaltum, fəalnə. Fəaltum, fəalnə. Çox gözəl. Həmçinin diqqət edin ki, mədi formada feilin sonluğu dəyişir. Məsələn, ə, u, tə, tu, tum, nə. Sadəcə buna diqqət edin. İndi isə danışıq ərəbcəsinə keçək. Bizim hər birimiz nəsə yaxşı bir işlər etmişik. Məsələn, Quran öyrənmək kimi. İndi gəlin verəcəyimiz suallara bəli şəklində cavab verin. Həl fəalə, yəni o edibmi? Siz cavab verəcəksiniz ki, nəam fəalə. Beləliklə, həl fəalə, nəam fəalə. Həl fəalu, nəam fəalu. Həl fəaltə, nəam fəaltu. Burada tə, tu ilə əvəzlənir. Həl fəaltu, nəam fəalnə. Bir daha təkrar edək. Həl fəalə, nəam fəalə. Həl fəalu, nəam fəalu. Həl fəaltə, nəam fəaltu. Həl fəaltu, nəam fəalnə. Çox gözəl. Maşallah. Bu dərslik də bu qədər. Növbəti dərslərdə görüşənə dək. Vəssəlamu aleykum.